İsrail Qəzzanın cənubunda hücumlarını genişləndirir. Qətərin vasitəçiliyi ilə daha 6 uşaq Rusiyadan Ukraynaya qayıdıb. İsa Qəmbər yaxın şərqdə müharibənin genişlənmə ehtimalını istisna etmir. İndi isə daha ətraflı. İsrail qüvvələri Qəzzanın cənubuna diqqəti artıraraq çərşənbə axşamı Həmas militantlarına qarşı döyüşlərini davam etdirib. Beynəlxalq təşkilatlar isə mülki əhalinin ərazidən uzaqlaşa bilməməsindən narahatdır. İsrail tankları və əsgərləri Qəzza zolağının ikinci ən böyük şəhəri olan Xan Yunis yaxınlığına doğru hərəkət edərkən, İsrail Qəzzanın cənubuna hava zərbələri endirib. İsrail ordusu son günlərdə etdiyi xəbərdarlıqlarda Xan Yunis məhəllələrindəki insanları şəxsi təhlükəsizlikləri üçün təxliyə olunmağa çağıraraq onları daha da cənuba doğru getməyə səsləyib. BMT-nin Humanitar Məsələ üzrə Koordinasiya Ofisi təxminən 1,8 milyon insanın Qəzzada köçkün düşdüyünü, BMT-nin Fələstinli Qaçqınlar üzrə Agentliyi isə Qəzzanın cənubundakı obyektlərində 1 milyona yaxın insanın sığındığını bildirir. Müharibənin ilkin mərhələlərində İsrailin Həmasa qarşı hərbi kampaniyasını Qəzza şəhəri kimi bölgələrə yönəltdiyi vaxt bir çox insan Qəzzanın şimalından cənuba qaçmışdı. İşğal olunmuş Fələstin ərazilərində humanitar yardım üzrə koordinator Lynn Hastings bazar ertəsi verdiyi açıqlamada Qəzzada humanitar işlərin aparılması üçün ərazinin davamlı kiçildiyini və Qəzzaya çıxan ləvazimatların miqdarının tamamilə yetərsiz olduğunu bildirib. Qəzzada heç bir yer təhlükəsiz deyil və gedəcək heç bir yer yoxdur, Hastings bildirir. Qəzza xalqına yardımın çatdırılması üçün tələb olunan şərtlər mövcud deyil. Humanitar əməliyyatların aparıla bilməməsi kimi daha da ağır ssenarilər ortaya çıxmaq üzrədir, o deyib. Beynəlxalq Qırmızı Xaç Komitəsinin prezidenti Mirjana Spoljaric bazar ertəsi Qəzzaya səfər edərkən ərazidəki fələstinlilərin vəziyyətini acınacaqlı kimi qiymətləndirib. İsrail-Həmas müharibəsi sosial mediada ABŞ-da gəncləri qütbləşdirir. Ətraflı növbəti reportajımızda. İsrail-Həmas müharibəsi boyu sosial media bütün son inkişaflar və fikirlərə meydan olub. Lakin Birləşmiş Ştatlarda kontekstsiz təqdim edilən bütün bu süzgəçdən keçməyən məlumatlar xüsusilə siyasi düşüncəli gənclər arasında çaşdırıcı və yanıldıcı ola bilər. Brandon Leach Amerika Universitetinin tələbəsidir və Amerika Yahudi Komitəsinin kampus şəbəkəsinin vitse-prezidentidir. Hər kəs internetdə antisemitizm, Fələstin və ya İsrail yönümlü məzmunla bomba yağdırır. Bu Instagram çarxlarında əldə etdiyimiz məlumat zehnə zərər verə bilər. Mən deyərdim ki, bu gənc tələbə üçün həqiqətən qorxulu bir vəziyyətdir. It's a really scary situation to be in as a young student. Washington bölgəsindəki kollec şəhərciklərində tələbələr istər İsrail, istərsə də Fələstin tərəfdarı olsunlar, fikirlərini bölüşən başqalarını tapırlar. Amerika müsəlmanlarının Fələstin üzrə kommunikasiya direktoru Tahir Gerzallah qəzəblərini ifadə etmək üçün National Mall-a toplaşdıqlarını deyib. Buradakı icmamız Fələstin-Amerika icması, gördüyünüz kimi minlərlə insanın qəzəbini ifadə etmək üçün toplaşıb. Oktyabrın 7-sində Həmas militantlarının İsraillərə 1200 adamın ölümü ilə nəticələnən hücumundan sonra bir çox sosial media yazıları və əsas media xəbərləri Həmasın nəzarətində olan Səhiyyə Təşkilatının bildirdiyinə görə İsrailin Qəzza zolağının 14.000 nən çox insanın ölümünə səbəb olan mühasirəyə yönəlib. Video yayın platforması TikTok Qəzza, Free Palestine hashtagli videoların, Stand with Israel hashtagli videolardan 2,9 milyondan çox olduğunu bildirib. Lakin TikTok xəbərdarlıq edir ki, hashtaglərin bu cür birbaşa müqayisələrinin ciddi qüsurlar və lazımı konteksti yoxdur. Lakin digər tədqiqatlar göstərir ki, Fələstinlilərə rəğbət oktyabrın 7-sindən əvvəl artıb. TikTok 2006-2016 illər arasında toplanmış Pew Research məlumatlarına işarə edir ki, bu da proqramda daha az təmsil olunan yaşlı nəslin gənclərlə müqayisədə İsrailə daha çox rəğbət bəslədiyini göstərir. Bəzi gənclər internetdə tərəf tutmağın əlaqə qurmaq fürsəti kimi görür. Max Katz və Fərid Abidi kollec tələbələrinə və digər gənclərə öz fikirlərini ifadə etməyə, kömək etmək məqsədi daşıyan George Washington Universitetinin kampusunda rəqəmsal media təşkilatı
Left Middle Right Group. Körfəz dövlətinin rəsmilərinin çərşənbə axşamı bildirdiyinə görə, Moskvanın işğalından sonra Ukraynadan Rusiyaya aparılan uşaqlardan 6-sı Qətərin vasitəçiliyi ilə ailələrinə qovuşur. Rusiya minlərlə Ukraynalı uşağı ölkənin nəzarətində olan bölgələrindəki məktəblərdən, xəstəxanalardan və uşaq evlərindən zorla deportasiya etməkdə ittiham olunur. 8-15 yaş arasında olan uşaqlar Doha'nın vasitəçiliyi ilə Rusiya-Ukrayna razılaşması çərçivəsində Qətərin Moskvadakı səfirliyi vasitəsilə geri qaytarılan ikinci azyaşlılar qrupudur. 4 uşaq oktyabr ayında geri qaytarılıb. Beynəlxalq Əməkdaşlıq Məsələləri üzrə Nazir Lolva Əl-Xətər deyib ki, Qətər əlavə 6 Ukraynalı uşağın bayram tətillərində ailələrinə qovuşmalarına yardım edib. Hər iki tərəf tam əməkdaşlıq edib və bu prosesdə vicdanla iştirak edib. Qətər isə vasitəçi kimi çıxış edib, deyə o əlavə edib. Son qrupdakı uşaqlar arasında olan 11 yaşlı olan anası hələ də Rusiyada saxlanan Ukrayna əskəridir. O xalasının himayəsinə verilib və Ukraynaya Moskvadan aparılacaq. Digər 8 yaşlı uşaq 2022-ci ilin mart ayından Ukraynanın şərqində nənəsinin yanında idi. Qətər cütlük Moskvaya getməzdən əvvəl onun Rusiyanın işğalı altında olan Lugansk-dakı anasına qovuşması üçün danışıqlar aparırdı. Bütün ailələr uşaqları müşahidə edən Qətər diplomatları ilə birlikdə Moskva və Minsk üzərindən eyni marşrutla Kiyevə gedib. Orada onlar Ukrayna rəsmiləri tərəfindən qəbul ediləcək. Dünyaya baxış proqramını izləyirsiniz. Milli Strateji Düşüncə Mərkəzinin rəhbəri İsa Qəmbər Amerikan səsinə müsahibəsində İsrail-Həmas müharibəsinin geosiyasi duruma təsirlərindən danışıb. Həmasın bu ilin 7 oktyabrında İsrail ərazisində həyata keçdiyi terrorist əməliyyat vəziyyətə köklü sürətdə təsir elədi. Təbii ki, bu bir cinayətdir, insanlara qarşı bir cinayətdir. Və mən bu cinayəti təsadüfi bir hadisə hesab eləmirəm. Hesab edirəm ki, bu həm İranın, həm də Rusiyanın törətdiyi bir cinayətdir. Və etiraf etmək lazımdır ki, onlar məqsədlərinə əsasən nail oldular. Bölgədə və dünyada geopolitik vəziyyətdə kifayət qədər ciddi təsir oldu. Əvvəla, Fələstin probleminin həlli çətinləşdi. Orada sülhün, barışın, dayanıqlı bir şəkildə barışın əldə olunması imkanları xeyli dərəcədə məhdudlaşdı. Eyni zamanda İsrailin son illər bölgə dövlətlərinə münasibətləri normallaşdırmaq siyasəti zərbə aldı və xeyli çətinləşdi. Məsələn, İsraillə Səudiyyə Ərəbistan arasında proses gedirdi, İsraillə Türkiyənin yaxınlaşması prosesi gedirdi və bir sıra başqa proseslər, bunlar zədələndi. Üstəlik, dünya birliyinin diqqəti Rusiyanın Ukraynaya qarşı apardığı cinayətkar savaşdan müəyyən dərəcədə uzaqlaşdı və diqqət daha çox bu İsrail-Hamas konfliktinə cəlb olundu. Bütün baxımlardan, həm siyasi baxımdan, hərbi baxımdan, həm digər informasiyon və s. baxımlardan və kifayət qədər təhlükəli də bir vəziyyət yarandı. Prinsip etibarından bu müharibənin genişlənmə ihtimalı kifayət qədər böyükdür və əslinə qalsa dünyada partlayışa yaxın bir vəziyyət yaranıb. Bəzi ekspertlər vaxtaşırı deyirlər ki, artıq 3-cü dünya müharibəsi başlayıbdır. Məncə elə başlamayıb, ancaq əgər Rusiya-Ukrayna savaşına, İsrail-Hamas savaşına, digər bölgə ölkələrə də qarışsalar, bunun artıq 3-cü dünya müharibəsi kimi qiymətləndirilməsi mümkün olacaq. Məncə, bu prosesdə iştirak edən bütün dövlətlər bu təhlükəni başa düşürlər və Qərb kifayət qədər bu konfliktin böyüməsini qarşısını almağa çalışır, lokallaşmasına çalışır. İran da çəkinir, başa düşür ki, bu məsələlərə birbaşa qarışsa, özünün əlaltları vasitəsindən deyil, birbaşa özü qarışsa, ciddi zərbə ala bilər. Ona görə İran da ehtiyatlı davranır. Amma Rusiya baxımından mən əmin deyiləm. Çünki Rusiya artıq dünyanı tam bir-birinə qarışdırmaq xəttini seçibdir və maraqlı görünür konfliktin böyüməsində. Hər halda ümid edək ki, bu konfliktdə bilavasitə və
müttəfiq kimi iştirak edən tərəflər məsuliyyətli davranacaqlar və məsələ böyüməyəcək və qloballaşmayacaq. Proqramlarımızı amerikansesi.org web saytımızdan izləməyə unutmayın. Ən son məlumatları bizim Instagram hesabımızdan da əldə edə bilərsiniz. Amerikanın səsi azad mətbuata çıxışı məhdud olan auditoriya informasiya çatdırmaq üçün bütün sosial media vasitələrindən aktiv şəkildə istifadə edir. Instagramda bizi Amerikanın səsi yazıb izləyə bilərsiniz. Bundan əlavə bizi Telegram kanalında da izləməyi unutmayın. Gündəlik xəbərlər və məlumatlar digər sosial media vasitələrlə yanaşı Telegram kanalımızda da aktiv şəkildə yayımlanır. Telegramda VOA Azərbaycanı axtararaq kanalımıza abunə olmağı unutmayın. Amerikan səsinin efirindən mən Fərid Ordiyev sizlərlə sağollaşıram. Hələlik.